Bismillahirrahmanirrahim. Qabona id imtihanı idi. Hər kəs bu dünyada imtihan doydu. Da çiçinə, çiçi və şpidə və çiçi bağlıya dayanan imtihan doydu. Bazı imtihana da sabarz bedən, bazı ha sabacı bedən. İbrahim ə.səlam çan sonra oğladış bedəni. Xıdobay qalay zua doydu, İsmail təki zua. Peşi xuda imtihan qarda. Otta bapi İsmaili xıdovada, qıbun badaş. İbrahim ə.səlam rozi bedər. Bəçəy qoruş, xıdoş vipidər. İsmail bidəşi, anca xıdo bəysə vipidəşi. Qıbuna idədə, amma ən vipiyə şəmun. Hakəs qılaşı bu dünyada vəş pidə. Işta xəyzuni, ışta zua, ışta kinə, ışta var dövləti, sərvəti, ışta nəfsi. Hər kəs bəpi, rozi bu, xıdır o adı, qıbun bədi. Əgər rozi niş, bəs qıbuna id, imtihanı da sabarz bədən iş. Əgər rozi iş, əm imtihanı da, bu dünyada imtihanı da tə xıdır imtihanı ki sabarz bəşədəş. Şüməni, qıbuni id münasibəti ilə təbliş qardım.